Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Zülfiyə Xanbabayeva sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Xalq artisti Instagram hesabında bazısının fotosunu paylaşıb. Zülfiyə Xanbabayeva bazısının doğum günü olduğunu qeyd edib və onu təbrik edib. Dəniz dil açandan bacıma nənə deyir, çünki nənənin yoxluğunu ona hiss etdirmədi. Dənizimin nənəsi, başımın tacı bacım, ad günün mübarək. Həmin fotonu sizlərə təqdim edirik. Buyurun, izləyin.